Necə keçdi İntisar xanım dövr? Necə qulluq elədiniz? Gözəl, ağrısız, acısız, həqiqətən də əllərinə sağlıq. Pərvin doktorun. Təşəkkürlər, çox sağ olun. Yəni insanın barmağı kəsiləndə ağrı verir ki, amma bu boyda kəsimlər oldu da, həm blefor, həm rinoplaska. Heç bir ağrı hiss etmədim. Heç bir ağrı. İnşallah. Çünki biz çəkizlə yontmadan istifadə eləmirik, çəkic istifadə eləmirik. Bizim istifadə maksimum dərəcədə insana az travma vermək istəyirik ki, onun iyiləşmə sürəti də yaxşı olsun. Həqiqətən görənlər hər kəs məəttəl qaldı ki, sənin gözünün altında nə şiş, göy, gözünün içində qızım da olmuşdu da 4 ay bundan əvvəl gözünün 3 aya çəkildi. Gözünün ağında qan sağılmışdı da qırmızı. 3 aya zorla getdi. O qədər travma olmuşdu ki. Super bir burnunuz oldu. Çox sağ olun, təşəkkür. Özünüz bir baxın əvvəl burnunuza. Baxın özünüz güzgüdə. Bəyəndiniz? Gözlədiyimdən də qəşəng. Hələ get-gedə indi təzə çıxdı da gipsdən. O şişlər çəkiləcək, qəşəng. Hələ də şiş qıdəm yatdıqca burun çox daha qəşəng Amma olur. əsl üzümə uyğun. Tabii. Yəni mən zaten sizə demişdim də şey eləməmək lazım. Belə üzünüzə yaraşacaq bir burun. Qəşəng. İndi üstündəkiləri çıxardacağıq. Hələ zəhmət olun.